yay fəslinin gəlişi havaların isti keçməsi ilə insanlar istirahət etmək üçün dənizə üz tuturlar. Bəzi insanlar isə çimərliklərə gedərkən müəyyən təhlükəsizlik tədbirlərindən xəbərsiz olduqları üçün onların həyatına böyük risk yaranır. Son günlər dənizdə batanların sayında artımın olduğunu da müşahidə edə bilərik. Bəs bu cür halların baş verməməsi üçün insanlar daha çox nələrə diqqət etməlidir? Mövzu ilə bağlı Yeni Çağaza danışan təhlükəsizlik məsələləri üzrə ekspert Elmar Nurəliyev deyib ki, dənizdə boğulma hallarının statistikasına baxsaq, suda boğulma hallarının 95%-i məhz nəzarətsiz ərazilərdə baş verir. Hər il çimərlik mövsümü başlamışdan qabaq aidiyyatı üzrə müvafiq qurumlar tərəfindən çimərlik ərazilərinə baxışlar keçirilir. Həm suyun fiziki, kimyəvi, bakterioloji, sanitar gerilik normalara cavab verilməsi yoxlanılır. Həm sualtı baxışlar keçirilir, suyun dibinin relyefi öyrənilir, suyun dibində sualtı yarğanların, sualtı axınların, daha sonra digər yad cisimlərin, insanların hətta sağlamlığı üçün təhlükə daşıyan amillərin olub-olmaması yoxlandıqdan sonra və monitorinq nəticələrinə uyğun olaraq həmin çimərliklərə insanların istirahəti üçün icazə verilir və nöqsanlar aşkar olunmuş, insanların həyat və sağlamlığı üçün təhlükə yaradan çimərliklər isə insanların sinməsi üçün qadağan olunur. Yəni, insanlar buna görə diqqət etməlidirlər ki, yalnız icazə verilən çimərliklərdə, yəni bu çimərliklərin xidmətindən istifadə etmək lazımdır. Digər çimərliklərdən istifadə etmək insanların həyat və sağlamlığı təhlükədir. Yəni, buna mütləq ciddi riayət etməlidirlər. Daha sonra çimərliyə gedərkən mütləq hava şəraiti nəzərə alınmalıdır. Yəni çimərliyə gedərkən havanın küləkli vaxtında, küləyin sürəti saniyədə 10-12 metr olarsa çimərliyə getməmək lazımdır. Çimərliyə gedərkən günün qaranlıq saatı, yəni çimərliyə istifadə etməmək lazımdır. Çimərliyə özü ilə kiçik həcmli gəmi, deyilsav, katamaran, digər belə deyək, üzmək üçün vasitələri daxil etmək bu yol verilməzdir. Çimərliyə ərazisində spirtli içki qəbul edib suya girmək yol verilməzdir. Çimərlikdə saatlarla vaxt keçirmək, günün qızmar vaxtında saat 12-16-00 aralığında, yəni kölgədə istirahət etmək lazımdır. Yəni gün vurma təhlükəsi olmasın. Ümumiyyətlə çimərlik ərazisini təmiz səliqəli saxlamaq lazımdır. Az yaşlı uşaqları mütləq nəzarətsiz buraxmaq olmaz. Az yaşlı uşaqlar valideyn nəzarət altında olmalıdır. Mütləq çimərliyə, hansı çimərliklərin fəaliyyətinə icazə verilib, həmin çimərliklərə getmək məsləhətdir. Yəni, fəaliyyətinə icazə verilməyən çimərliklərə getməmək lazımdır. Biz dünya üzrə də, yəni çimərlikdə boğulma hallarının statistikasına baxsaq, məhz bütün dünya üzrə suda boğulma hallarının 95%-i məhz nəzarətsiz ərazilərdə baş verir. Yəni, Azərbaycanda da ümumiyyətlə boğulma hallarının statistikasına baxanda görürük ki, bütün boğulma halları hər biri nəzarətsiz çimərliklərdə baş verən belə deyə, boğulma hallarıdır. Yəni, hansı çimərliklərin fəaliyyətinə icazə verilib, orada xilas etmə xidməti fəaliyyət göstərir və bu xilas etmə xidməti tərəfindən hər il yüzlərlə boğulma təhlükəsi ilə üzləşən şəxslər xilas edilir. Ona görə mütləq fəaliyyətinə icazə verilən çimərliyə getmək lazımdır ki, burada xilas etmə xidməti fəaliyyət göstərir, tibbi yardım xidməti fəaliyyət göstərir, yəni hər hansı bir təhlükə anında müdaxilə edərək, yəni insanların belə deyək, həyati belə deyək, təhlükəsini aradan qaldırmış olur. Ona görə mütləq bu amillərə ciddi riayət etmək lazımdır. Üzmə sərhədlərini keçməmək lazımdır. Üzmə sərhədlərinə diqqət etmək lazımdır. Bəzən insanlar çimərliyi yarış meydançasına çevirirlər. Yəni üzmə sərhədləri müəyyənləşdirilmiş yerlərdən dəfələrlə belə deyək, dərin məsafələrdə üzürlər. Suda müəyyən oyunlar təşkil edirlər. Belə deyək, bunlar hər biri hər hansısa bir daş parçasının, metal belə deyək, konstruksiyaların üzərindən çıxıb suya baş vururlar, qaya parçalarının üzərindən belə deyək, suya atlanırlar, bunlar yol verilməzdir. Nəzərə almaq lazımdır ki, elə nəzarəsiz çimərliklərdə olan qaya parçaların suyun dibində hansısa bir daş qaya parçasına, metal parçasına və yaxud da ki, digər kəsici şüşə, butulka və s. digər belə deyək, vasitələr ola bilər, insana xəsarət yetirə bilər, yəni bunlar yol verilməzdir.